Buraxılışımızı davam etdiririk dəyərli izləyicilərimiz. Qazaqda Prezident yanında Gənclər Fondunun 7-ci grant müsabiqəsinin qalibi İgitlərin Beşiyi Elim Mənim bədii sənətli filmin təqdimatı keçirilib. Filmin çəkilişləri Qazaq Ağstafa rayonlarında və paytaxtda aparılıb. Film Qazaqda doğulub, boya başa çatan və Qarabağ döyüşlərində qəhrəmanlıqlar göstərən 3 milli qəhrəmanın Şamoy Çobanovun, Mərifət Nəsibovun və Rafiq Alıcanovun həyatından və döyüş yolundan bəhs edir. Filmin rejissoru Şamil Muradlı, ssenari müəllifi isə Talih Mansırdır. Film bütövlükdə Qazaq rayonundan bəhs edir. Burada rayonun işğal altında olan kəndləri, oradakı milli mənəvi abidələrimiz bunlar haqqdadır. Filmin çəkilməsində əsas məqsəd gənclərdə milli ruh oyatmaq, gənclərdə vətənpərvərlik hissini bir daha aşılamaqdır.